hakimdir. Ama bence o insanların belki de pulu olabilir ama terbiyeden çok uzaklar. İsteyip kim olursan olsun o özlerine kişi deyip orada oturanlar ve beni en çok yandıran ne oldu? Orada söğüş ifade olunur ve orada metanet deyip ki ata ben de buradayım. Görün de o kişinin neçə yaşı var ki o kişi ata diye müraciət edir ve metanetin yanında metanet muğam deyir. Sizin pulunuz olabilir. Pulla eğer necə deyim ki insanları da psik etmez. Her şey pulla alınmır. Kim olursan olaya istiyorsan devlet vəzifəsində işte. Sen eğer terbiyen yoktursa sen pulunu terbiye almayacak. Sen kim olursan ol. Sen bil ki sen bir hanımı meclisinde oturtmuş sansa, o sene ata deyirse sen onu kızım diye kabullanmışsansa, onun ağzından vurmursansa ve senin yanında oturan senin o telhaylerin sana şirin gelmeyi için orada nesi edirse demeli senin hürmetin orada oturan insanlar gelirdi. Pulun kimliğinden asıl olmuyor. Baba deyirəm, bu veriliş vaxtı mənə zəng də vura bilər. İradlı kimse mənə zəng vurar, kiminse qohumudur. Hiç umurumda deyil. Biləsiz. Mən bu Xəzər Tili kanalında aparıcı işləyirəmsə, haqqı deyəcəyim və bu kanal bu ixtiyarı mənə verib. Sən kim olursan ol. Sən muğama, özdə o çəkən var orada, güya boğazdan eləyir. Sən muğamın heç mu hərifinə layiq bir insan döyürsən ki, güya mətanət oxuduğun muğama ələ salırsan. Sən özü ələ salan lazımdır ki, 50 qram araq içəndən sonra açarı itirmişsən, haralarda itirmişsən, indi sabah biləcək, deyəcək ilə hansı rayonda itirmişdinsə, mən onu tapdırıb sənə gətirərəm. Dünəndən mən axtarışdaydım ki, bilim o kişi kimdi? Ki o süfrətə mətanət oturmuşdu və inanın ki bilsəm bugün deyəcəydim o hansı vəzifədə olsa da mən deyəcəydim ona. Özünüzə gəlin və bilin ki müğənniləri öz əhatəvizdə olan sizin 50 manatınızda necə orada deyirsən 50 manat. Müğənnilər sənə 50 manatlarla bastırarlar. Sənin pulun var, sənin kimi pullar o qədər biz görmüşük ki Allahın qəzəbinə gəlib və bankrot olub və it dəftərində daha da olmayıb. Bunu biləsən. Ama musiqiçilər gedib 10 manata da olsa show proqramda oxuyacaqlar və onlar pul qazanacaqlar. Sən pulu və güvənib, orada qabağında 50 qram araq içib, ay nə bilim flankəsi söyməklə, elə bilmək ki, sən Azərbaycan mədəniyyətində, Azərbaycan dövlətçiliyinin inkişafında bir xeyrin var. Biznesmen sən pul qazanmışsan öz cübvə. İnşallah dövlətimiz bilərsən kimsən, sən tutar belə sıxar və sən onu da bilərsən ki, incəsənət işçilərinə necə hörmət eləmək lazım. Əl-Asus'daki Mətanət İskəndər, özür istəyirəm, Mətanət Əsədova kimi sənətkarlara, Mətanət sənətkardır.